Azərforum Qafqaz Info istinadla xəbər verir ki, mərhum xalq artisti, teatr rejissoru, aktyor Vaqit Əsədovun qızı Xuraman Əsədova vəfat edib. Bu barədə ailənin yaxınları sosial şəbəkədə məlumat paylaşıblar. Qeyd edək ki, 2021-ci ildə Xuraman Əsədovanın Ukraynada təhsil alan oğlu Emil Əsədov vəfat etmişdi. Gənc oğlunun vəfatından sonra onun səhhətində problemlərin yarandığı bildirilir. Xatırladak ki, Vaqif Əsədov ötən il dünyasını dəyişib.